Xəbər bələdçisi kanalına xoş gəlmisiniz. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri belə videolara şikayət və dislike ata bilməsin, hər kəs bir dəfə Qarabağ Azərbaycandır yazsın. Ermənistan Milli Assambleyasının keçmiş deputatı Nayra Zohrabyan yazır. Şuşanın süqutu. Onik Kasparyan və Cəlal Arutyunyan hazırlaşın. Belə çıxır ki, tutqun, bədbəxt Şuşanı səhlənkarlıq ucbatından Qarabağ Müdafiə Ordusunun keçmiş komandanı, hazırda Respublika Prezidentinin baş müşaviri Mikail Arzumanyan təslim edib. İndi də maskalı şovdan sonra Qarabağdan Ermənistana gedən yolda Mikail Arzumanyan saxlanılır. Eyni zamanda mənzərəni daha alçaldıcı etmək üçün Nikol Qarabağın prezidentinə Arzumanyanın saxlanması barədə məlumat verməyi lazım görmür, Arayik müşavirinin və Qarabağ Müdafiə Ordusunun keçmiş komandanının həbs edildiyini mətbuatdan öyrənir ki, Mikail alçaldıcı formada avtomobildən çıxarılaraq saxlanılıb. Beləliklə, Nikol Şuşanın xəyanətkarcasına təslim olmasını yalnız məmur səhlənkarlığı kimi formalaşdırır və bunu Mikail Arzumanyanın cibinə atır. Alçaldıcı təslimiyyətdən sonrakı günlərdə Nikol Şuşa məğlubiyyətini atmaq üçün boş cib axtarırdı. Ya tutqun, bədbəxt Şuşanın pulunu Tsarukyanın, Vanitsyanın cibinə atmağa çalışır, ya da Onik Kasparyanın Şuşanın təslim olmasına görə hələ də cavab verəcəyini bəyan edirdi. Təbii ki, Paşinyan yaxınlığında konkret yerdə gizlənən Onik Kasparyan, Cəlal Arutyunyan və bunkerdən qalan şəxslər Qarabağın 75%-nin xəyanətkarcasına təslim olmasına görə məsuliyyət daşıyacaqlar. Bəs Mikail Arzumanyan niyə məhz indi? Cəlal növbədə olduğu halda saxlanıldı. Arutyunyan ilk növbədə ondan əvvəl həbs edilməli idi. Onun komandanlığı zamanı əsas itkilərimiz oldu. Onik Kasparyan və namusunu Nikola ucuz qiymətə satan digər zabitlər də var. Güman edə bilərəm ki, Mikail Arzumanyan bugünkü Brüssel görüşü ərəfəsində Əliyevə hədiyyə olaraq saxlanılıb. Çünki müharibədən sonra azərbaycanlıların qırmızı bazar yolu ilə sərbəst gediş-gəlişinə məhz Arzumanyan imkan vermirdi və bu hədsiz dərəcədə Əliyevi əsəbləşdirdi. İndi də Brüssel şənliyi ərəfəsində Nikol Əliyevə kiçik bir hədiyyə təqdim edərək onu əsəbləşdirən daha bir erməni generalını həbs etdi. Oniklərə, cəlallara və digər ləyaqətsiz zabitlərə elə gəlir ki, Nikolun bədəninin müəyyən bir yerində gizlənərək özlərini sığortalayırlar və başqa bir günah keçisi olmayacaqlar. Deməli, çox yanılırsınız, cındır bəylər. Nikol hamınızı növbə ilə həbs edəcək və yaxşı edəcək. Çünki sadə bir məntiq var. Əgər sən bir nömrəli günahkarı və təslim olanı saxlamasan, cəsarətin çatmırsa, o da öz növbəsində Qarabağın sübutunu sizin cibinizə qoyacaq və sizi yerə yıxıb qandal taxacaq. İstisna etmirəm ki, yaxın gələcəkdə Qarabağ prezidenti Arayik Arutyunyan da analoji maska şousu vasitəsilə saxlanılacaq. Hadisə Lerik-Lənkəran yolunun 45-ci kilometrliyində Lerik rayonunun Günəşli kəndində olub. Din Lənkəran regional qrupunun baş inspektoru, polis baş leytinantı Məhəmməd Rızayev APA-nın sorğusuna cavab olaraq bildirilib ki, İlkin ehtimala görə idarəetmənin itirilməsi səbəbindən içərisində Lənkəran sakinləri olan mikroavtobus yolun kənarındakı beton maneələrə çırpılıb. Nəticədə 8 nəfər dünyasını dəyişib, xəsarət alan şəxslər isə tibbi yardım göstərilməsi üçün Lənkəran rayon mərkəzi xəstəxanasına aparılıb. Faktla bağlı araşdırma aparılır. 44 günlük müharibədə Azərbaycanın tarixi qələbəsini həzm edə bilməyən Rusiyadakı erməni lobbisinin əsas fiqurlarından hesab olunan Vardaryanın Qarabağa köçmə istəyinin arxasında hansı məqamlar dayanır? Axaras xəbər verir ki, bu suala ictimai televiziya cavab axtarıb. Kanal adı külli miqdarda çirkli pulun Rusiyadan Avropaya çıxarılmasında hallanan və kriminal aləmin üzvləri ilə yanaşı çəkilən erməni milyarderin əsl kimliyi və məqsədinə aydınlıq gətirib. Biz hər şeydən öncə böyük rəsmi təsəvvür etməliyik. Rusiya və Ukrayna, Kosova və Serbiya, İranla bağlı bəzi məsələlər, Amerika və Fransa səfirlərinin Şuşaya getməkdən imtina etməsi bu rəsmin bir parçasıdır. Bu sözləri Axaraz açıqlamasında Türkiyənin ölkəmizdəki keçmiş hərbi attaşesi General Yücel Karaz deyib. Onun sözlərinə görə Yunanıstanı qızışdıranlar Türkiyənin bir neçə cəbhədə müharibəyə cəlb olunaraq zəifləməsini istəyirlər. Bir neçə gün öncə Zəfər Bayramının 100-cü ilini qeyd etdik. Yunanıstanı ölkəmizə qarşı qızışdıranlar bizim 100 ildir ki, qələbəmizi həzm edə bilmirlər. Çünki əgər qalib gəlsəydilər, İngiltərə, İtaliya və Fransa kimi Anadolunu böləcəkdilər. Türkiyə isə yalnız Orta Anadoludan ibarət ölkə olacaqdı. İndi də Türkiyə ilə Yunanıstan arasında müharibənin olmasını istəyirlər. Bunun arxasındakı güclər hansılardır?
birincisi ABŞ, ikincisi Fransa, üçüncüsü müharibələrin olmasına çalışan silah baronları, dördüncüsü hazırda daxili problemlərinə başı qarışdığı üçün qismən Almanya və bunların siyasi, həm də dərin uzantılarıdır. Bu nöqteyi nəzərdən baxdığımız zaman Türkiyənin yalnız daxili işlərlə məşğul olan ölkə kimi yaşamasını, əlinə təyini könlünü, gözünü Liviyadan, Qafqazlardan çəkməsini İraq və Suriyada separatçı terror təşkilatlarının qansızlığına, məzhəb təməlli bir dövlətin qurulmasını yalnız seyr etməklə kifayətlənməsini istəyirlər. Bəs etdiyimiz məqsədə çatmağın da yolu Türkiyəni bir neçə cəbhədə müharibə aparan dövlət halına gətirməkdir. Məsələn, Moskva ilə münasibətlərimizi alt-üst etmək üçün bir neçə il öncə FETÖ-nün oyunu nəticəsində Rusiyanın təyyarəsi vuruldu. Dolayısıyla dəfələrlə xəbərdarlıqlara və haqsız olduğu sübut olunmasına baxmayaraq, Yunanistan öz təxribatlarına davam edir. Afina illər öncə S-300-ləri alıb. S-300 və S-400 arasında texnoloji fərqlər olmasına baxmayaraq, sistem və prinsip baxımından heç bir fərq yoxdur. FOTUS-5-ləri verməyənlər və FON-6-ları verməmək üçün də bin bir bəhanə axtaranlar Türkiyənin təyyarələrinin sistemlərini kilitləmək məqsədi ilə S-300-ləri döyüş hazırlığı vəziyyətinə gətirən Yunanistana səslərini çıxarmırlar. Afinaya NATO-nun təhlükəsizlik kodlarının başqalarının əllərinə keçmə təhlükəsi haqqında xəbərdarlıq edən, onu təşkilat nizamnaməsinə uyğun şəkildə cəzalandıran yoxdur. General bəzi dövlətlərin Türkiyədən Qarabağın, Liviyanın qisasını almaq üçün Afinanı qızışdırdıqlarını, lakin Ankaranın öz maraqlarını və hüquqlarını qorumaq üçün heç nədən çəkinməyəcəyini vurğulayıb. Əlavə olaraq qeyd etmək istəyirəm ki, Makronun da ifadə etdiyi kimi Erdoğanın Putinlə danışa bilən yeganə lider olmasından, eyni zamanda Ankaranın məsuliyyəti öz üzərinə götürərək taxıl dəhlizinin açılmasından narahatdırlar. Türkiyədə Azərbaycan kimi qurulan tələlərə, oyunlara uymadan diqqətli şəkildə və beynəlxalq hüququ pozmadan aktiv diplomatiya vasitəsilə özünün milli maraqlarını qorumağa çalışır. Fikrimcə, NATO bundan sonra da Yunanistana təxribatçı əməllərinə görə heç bir sanksiya tətbiq etməyəcək. Çünki təşkilatı ABŞ idarə edir. Əvvəl parçalanma təhlükəsi ilə qarşılaşan NATO indi Vaşinqtonun sözü ilə oturub duran təşkilata çevrilib. Bu, batmaqda olan Yunanistan baş nazirini öz parlamentində danışdıran, ona qarşılıqsız 40 milyard dollar və silah sistemləri verən zehniyyətdir. Bu, eyni ilə Almanya örnəyində olduğu kimi, Yunanistanın bir qismini NATO çətiri, digər qismini ABŞ çətiri altına yığan anlayışdır. Hazırda Yunanistanda NATO-nun hərbi bazalarından əlavə ABŞ-ın da 7 hərbi bazası var. Belə davam etsə, onların sayı ölkədəki Yunan hərbi hissələrinin sayını keçəcək. Bütün hallarda Türkiyə dövləti özünün təhlükəsizlik maraqlarını qoruyacaq və haqlarını müdafiə edəcək. Əsas olan qurulan tələlərə düşmədən hədəflərə nail olmaqdır. Türkiyədən vətən müharibəsində qardaş Azərbaycana verdiyi dəstəyə və Liviyada haqsızlığın qarşısında durduğuna görə qisas alırlar. Böyük rəsmi belə görməli və anlamalıyıq. 9 sentyabrda İzmirin işğaldan qurtulmasının 100-cü ili tamam olur. 100 il bundan öncə şanlı ordumuz İzmirdə işğalcı Yunan ordusunu dənizə tökdü. Əgər ağıllarını başlarına yığmasalar, bu dəfə də fərqli yerlərdə yağlı bir Osmanlı şilləsi yiyəcəklərindən və eyni aqibəti yaşayacaqlarından əmin olsunlar.